Mən Əhmədova Səma. Ucar rayon mərkəzləşdirilmiş kitabxana sisteminin Qaradağlı kənd 2 sali kitabxana filialının fəal oxucusu. Mən bugün sizlərə Nizami Gəncəvinin 880 illiyi ilə əlaqədar şeirlərindən bir neçə bənd şeir söyləmək istəyirəm. Söz ruhdur, can üçün böyük dərmandır. Canı tək əzizliyi bəlkə ondandır. Gör dünyada necə fərsiz insan var. Bir quru çörəyə canını satırlar. Söz deyən qəvvasdır, söz isə gövhər. Bu gövhər çox çətin əmələ gələr. Sözündən çoxluğa qoyma yer olsun. Birin yüz olmasın, yüzün bir olsun. Su artıb həddini aşarsa əgər, İçinəni doyurmaz, mütləq qərq edər. Çox söyləmək sənə bəlkə asandır. Çox oldu desələr, böyük nüqsandır. Qiymətdən salmışdır sözü yalanlar. Doğrunu danışan möhkəm olar. Dedi sübbi sadiq, çünki doğru mu? Dünyalar qızılla tuturdu onu. Sərv də qaldırmışdır düzlük bayrağı. Onun üçün həmişə göydür yarpağı. Xosrovdan, şirindən qalam yadigar. Gizildə deyildi, durur aşigar. Şəbdiz atının şəki bitüs dağı. Pərviz sarayının eyvan tağı. Söylərkən o həkim bu xoş dastanı. Çıxarıb içindən eşqin fəryanı. 60 yaşındaydı, yazardı bunu.